deməli, Bideyiz kənd icmasının rəhbəri olaraq bildirirəm ki, Bideyiz və Köməzərci kəndlərinin yaxınlığında 1000 hektar təqribən ərazidə AGO qurub fındıq bağı salmaqla bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyindən rəy almış və rəydə göstərilmişdir ki, ərazi daşlıqdan və yararsız kölkosdan ibarətdir. Ekoaktivist Cavid Qaranın başlatdığı kampaniya və apardığı ilkin araşdırmalar və bizim də müşahidələrimiz göstərir ki, əslində ərazi heç də yararsız daşquradan və kölkosdan ibarət deyil, minillərlə tarixi olan meşədir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Şəki və Qax bölgəsindəki meşə torpaqlarını 49 illik icarəyə verib. Meşə fondu torpaqlarını icarəyə götürən şəxslər oradakı bitki, ağac və kolları kəsərək yerində fındıq bağı salmaq istəyirlər. Bunu etiraz edən Şəki şəhəri Bideyiz kəndinin icması keçirdikləri etiraz aksiyasında kanalımıza meşələrin kürünməsinin qanuna zidd cinayət olduğunu və bir sıra şəxslərin biznes maraqlarına xidmət etdiyini deyirlər. Onların sözlərinə görə hazırda həmin torpaqları icarəyə götürənlər müqavilənin şərtlərini kobud şəkildə pozub 200 hektardan çox ərazini kürüyüblər. Hazırda Nazirliyin bağlanmış icarə müqavilələrinə xitam verməsi üçün isə əllərində yetərincə hüquqi əsas var. Kənd sakinlərinin sözlərinə görə 200-300 hektar yer artıq kürünüb. Kürümənə əsasən Monteferro Agroparkı həyata keçirir. Monteferro Agroparkı EG Group şirkətinin şimal-qərb bölgəsindəki təmsilçiliyidir. Bəs ağacların, kolların qırılması işini kim həyata keçirir? Müxtəlif sahələrdə fəaliyyət göstərən şirkət özündə birləşdirən EG qrup 1994-cü ildə təsis edilib. Kaspian Plaza, Kaspian Business Center, Dəmirci Tava, EG İş Mərkəzi, Ariana Business Park şirkətə məxsusdur. Başqa həmin ərazidə, yəni ümumiyyətlə Şəki, Zaqatala və Qax bölgəsində AGO qrupun nəzərdə tutduğu 5000 hektar fındıq bağı sahəsinin təqribən 1000 hektarı bizim əraziyə düşür və bu ərazinin içində həm də kəndin 147 hektar örüş sahəsi vardır. AGO qrup işlərə başlayarkən Ekoloji və Təbii Sərvətlər Nazirliyindən alınan saxta rəydən başqa, üstəlik həmin örüş sahəsinin alınması prosesi də şəffaf olmamışdı. Həm qanunlar tapdalanmışdı, həm də üstəgəl yazılmamış qanunlar tapdalanmışdı. Nədir bu yazılmamış qanunlar? Minillərlə bu kəndin sakinlərinin əcdadı o yerlərdən örüş sahəsini istifadə eləmiş, o meşələr, o ağaclar burada hər bir vətəndaşa doğmadır. Yaxşı olardı ki, şirkət bu işə başlamamışdan öncə həm qaydalara əməl eləyərdi, həm də yerli cəmaatla bir görüş keçirərdi, bir halallıq deyən bir anlayış var, ona əməl eləyərdi. Bugün biz bir deyiz icması olaraq, təbii ki, icma üzvləri toparlanıb, kənd sakirləri toparlanıb, və siz onları da dinləyəcəksiniz. Biz hesab eləyirik ki, və tələbimiz də bundan ibarətdir ki, və bu məqsədlə də ölkə prezidentinə müraciət hazırlanır, imzalar yığılır. Biz tələb eləyirik ki, həm Bideyiz kənd icmasının, həm Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, həm icra hakimiyyətinin, həm də AGO qrupun və həm də bu kampaniya başlayan Ekofrontun ekoaktivistlərdən ibarət bir komissiya yaransın və bu komissiya yekun münasibətləri aydınlaşdırsın və əhalinin də mənafeyi təmin olunsun. Ekologiya və Təbii Sərvətlər Nazirliyi faktı təksib etməyərək meşə fondunun açıq sahələrinin potensialından səmərəli istifadə etmək məqsədi ilə Zaqatala, Qax, Şəki, Oğuz və bir sıra rayonları mərkəzində açıq olan meşə sahələri aqrobağların salınması üçün uzunmüddətli icarəyə verdiyini bildirib. Bizim elə bir böyük meşələrimiz yoxdur. Lakin onun həndəvarında 8 dənə kənd var. Ümumiyyətlə, o kəndlərdə 12 minə yaxın əhali yaşayır. Onların da hamısı kəndçidir, məsələn, kənd təsərrüfatına məşğuldur. Kənd təsərrüfatında bu saatda nə var ki, məsələn, bir dənə maldarıqdır. Maldarıq da ki, o olmasa, məsələn, cəmaatı yaşamışı çox aşağı vəziyyətdə olur. Mən güman eləyirəm, Bileyizdir, Başkürtdür, Kəldəkdir, Oravandır. Bundan sonra taş aldı. Oradan Muxasdır, oradan Bucaqdır, oradan da Köməzdir, 8 kənddir. Bunun hamısı bu xırda, bu meşə ilə istifadə eləyir. Həm də üstə gəl,
80-90 dənə Qarabağ zədləri var, ailələri var. Onlar da olmaz istifadə edir. Bir illik dana. Kəndçi onu zədləyəndə, əmələ gətirəndə 100 dənə fındıq ağacını əvəz edir. 100 dənə. Onu fındığa cəhmək olar. Kəndçinin də hər ayın eşiyində 3 baş, 5 baş mal var məsələn. Bu kəndçidə onunla dolanır. Şəhərə mal saxlayan yoxdur ki. Hamısı da bu kəndin məsələn mal ilə də dolanır da, o ətraf ondan istifadə olunur. Və o fındıq bağı salınında mən o keşmağı qoyacaqdır. Cəmaatın tələbi ondan ibarətdir ki, cəmaatın 147 hektar örüş sahəsi əldən gedir. Həmin örüş sahəsi bizim mal qaramız otlaq sahəsidir. Örüş sahəsini heç iclas çağırmadan, cəmaatı yığıncaq keçirmədən, soruşmadan, heç kəsin rəyi olmadan esləri salıb örüş sahəsini sıyırıb təmiz fındıq əkiblər. Bizə də dedilər ki, bu dövlət planıdır. Bəs bu hardan oldu dövlət planı? Kim dedi, kim bildi? Heç kəs buna reaksiya vermədi. İndi sabahlarım aprel ayında biz malımızı açırıq. Bu kəndin 1500-2000 qoyunu var. Bu kəndin 400-500 baş mal qarası var. Bunlar harda otlayacaq, havası aldın kimi otlayacaq. Və prezident bir dənə danıya 100 manat pul ayırır. Bir dana oldu, 100 manat oldu. O dana harda otlayacaq. Amma mən sual verirəm, o otlarası yeri bizim əlimizdən alıblar. Əgər fındıq əkən oğlan, geçsin Qarabağda 20.000 kvadrat kilometr yer alınıbdır, geçsin oranı alsın, əhsin də o fındıqını. Gərək bizim də erməni oradan aldı torpağımızı, burada da yerli ermənilər ağır. Bizim əsas tələbimiz bundan ibarətdir, bizim mal qaramız, örüş sahəmiz, meşələrimiz qırılır, meşələrimiz əvvəlcədən olubdur əri sahələri, şöftəli sahələri, qırıb tərtəmiz satıb. Orada da sox zavod tikiblər, bu kəndin meyvəsi, meşənin meyvəsi, hamısı sox zavodunda istifadə olunurdu, sox kimi xaricə satılırdı. Büyünün zavod da Sovet dövründən, büyünün zavod da tam dayanıb, həmin zavoddan 28-30 nəfərə yaxın tək bu kənddən işləyirdi. Bir də o kənddən işçilər vardı, 60-a yaxın o zavodda işçi vardı, zavod tam dayanıbdı. 4 nəfər köşkün ailəsi oturur orada, dağıdıb töküblər hər yeri. İndi də deyirlər ki, biz fındıq əkirik. Bayaq qeyd elədiyim kimi, həm AQA qrup, həm Ekologiya və Təbii Sərvətlər Naziri, həm məsələni ictimailəşdirən və xüsusi aktivlik göstərən Ekofront təşkilatının, həm yerli icmanın, həm də icra hakimiyyətindən ibarət birgə komissiya yaransın və bu komissiya özü yekun rəyini ortaya qoysun. Çünki əgər burada həm məşğulluq məsələsi varsa, həm investisiya məsələsi varsa, həm də yerli əhalinin maraqları məsələsi var, həm də digər məsələlər var. Təsəvvür edin ki, 1000 hektar ərazidə əgər fındıq bağları salınacaqsa və elan olunduğu kimi onlar damlama sulayla suvarılacaqsa, o zaman artizanlar qazılacaq və həmin artizanlar bu kəndlərin altının suyunu çəkəcək. Və hesab edirik ki, bütün görülən işlərə görə və bundan sonraki işlərə görə ümumi razılıq olmalıdır və bu zamana kimi dəymiş zərərlər müxtəlif formada kompensasiya edilməlidir. Sizə də bir daha bu prosesi diqqətdə saxladığınız, ictimailəşdirdiyiniz üçün, ərazini gəzdiyiniz üçün, son olaraq Ekofront təşkilatına, Cavid Qaraya təşəkkürümü bildirirəm və siz media işçilərinə də bir daha xoş gəlmişsiniz deyirik.